Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Baş nazirə valyuta sərvətləri və milli valyutanın transsərhəd daşınması zamanı onların hərəkətinin dayandırılmasına dair qaydalar əda dəyişiklikləri təsdiq edib. Yeni qaydalar ilə bu ilin fevralında Nazirlər Kabinetinin təsdiq etdiyi sənədə bir sıra dəyişikliklər edilib. Qeyd edək ki, sözü gedən sənəd ilə qaydaların tam siyahısı müəyyən edilib. Ölkə AZ xəbər verir ki, 6C çağırış Milli Məclisin deputatı Vüqar Bayramovun sözlərinə görə, yeni qaydalar ilə valyuta sərvətləri və milli valyutanın hərəkətinin dayandırılması ilə bağlı indikatorların siyahısı və qaydaların miqyası daha da dəqiqləşdirilir. Belə ki, valyuta sərvətləri və milli valyutanın bəyan edilməsi rejiminin tələbləri çərçivəsində bəyan edilməmiş və ya düzgün bəyan edilməmiş valyuta sərvətləri və milli valyutanın aşkar edilməsi hallarında da onların hərəkəti dayandırılır. Yəni aparılmasına icazə verilmir.